Vətən müharibəsi günlərində Azərbaycana hər cür dəstək göstərən qardaş Türkiyə dövləti bugün də şəhid və qazi övladlarının yanındadır. Belə ki, Türkiyənin Mədəniyyət və Turizm Nazirliyi və TİKA-nın dəstəyi ilə 30-a yaxın şəhid və qazi övladı üçün 2 həftəlik yay məktəbi təşkil olunub. Layihənin son mərhələsində iştirakçıların Qax rayonuna gəzintisi təşkil edilib. Bu humanitar aksiyanı izləyənlər arasında əməkdaşlarımız da olub. Şəhid ailələri üçün təşkil olunan yerə qoşulmuşam və mən bura qoşulduğum üçün çox qürur duyuram. Burada hər bir uşağın öz acısı var və biz bu acını gəzərək unutmaq istəyirik. Cəsur Əskərzadə və onun kimi qürurlu 30-a yaxın şəhid övladı. Tanış oldular, dostlaşdılar, birlikdə gəzdilər və atalarının qəhrəmanlıqlarından danışdılar. Layihə çərçivəsində şəhid və qazi ailələrindən olan övladlar Qaxın tarix ərazisində oldu. Həmçinin qala divarları, Kər bazarı gəzdilər. Bununla yanaşı, Sumu qalada və Ulu körpüdə də onlar üçün gəzintilər təşkil olundu. Tarixi məkanlara, təbiət qoynuna gəzinti uşaqlarda xoş təəssürat yaratdı. Qax şəhərinin belə bir gözəl yer olduğunu bilmirdim. Bu layihə sayəsində Qaxda olan mühüm məkanların bəzilərində getdik və ən əsası Heydər Əliyev mərkəzində olduq. Mərkəzin dizayneri və içindəki otaqlar məndə çox xoş təsəvvür yaratdı. Biz bura gəldikdən bəri Oğuzda, Qaxda və Şəkidə olmuşuq. Burada çox gözəl tarixi abidələr, çox gözəl məkanlar, çox gözəl qədimi yerlər görmüşük. Bu layihəyə qatıldığım üçün çox məmnunam. Layihənin əhəmiyyətinə gəldikdə, bu uşaqların həm də eyni zamanda böyük bir stres yaşayan uşaqlardır ki, bu gəzinti həm də o uşaqların həyatında o stresi, o belə deyək, yaşadıqları o travmanın biraz azaldılmasına səbəb olur. Elə bizim əsas məqsədlərimizdən biri də odur ki, həmin uşaqların həyatının bir normala dönməsində, uşaqların cəmiyyətimizə bir adaptasiya olunmasında müəyyən bir dəstək olaq. Düşərgə müddətində istedadlı uşaqlar da kəşf edildi. Bununla yanaşı, vətənpərvərlik mövzusunda seminarlar keçirildi. Azərbaycan və Türkiyə arasındakı qardaşlıq əlaqələri barədə məlumat verildi. Yay məktəbinə Türkiyə səfirliyində keçiriləcək görüşlə yekun vurulacaq. Sərxan Kəmallı, Rasim İslamov, Bəxtiyar Atayev, İTV Xəbər, Qax.